Dəyərliz izləyicilərimiz, bu gün sizlərə möhtəşəm 3 sot torpaq sahəsində 7 otaq 300 kvadrat kubcalı 3 sot torpaq sahəsində inşa edilmiş möhtəşəm həyət evimizi təqdim edəcəm. Evimiz çox etibarlı tikilən bir evdir. Gördüyünüz kimi yarı ağla, yarı bahalı emosiya ilə fasadı var evimizin. Digər evlərin həyətindən pəncərəsindən evimizin həyəti görünmür. Evimizin ən gözəl üstünlüyündən budur və evimizin dəyərliz izləyicilərimiz Ə 300 kvadratdan ibarətdir. 1-ci mərtəbə bütövlükdə isti poldur. Çəkilişdə nə görürsünüzsə hər biri qalacaq. Evimiz Abşeron rayonu, Masazır qəsəbəsində yerləşir. Bura baxın belə geniş mətbəximizdir. Mətbəxinin ayrıca da giriş-çıxışı var. Qonaq otağın da giriş-çıxışı var. Bura sauna üçün nəzərdə tutulub. Xəttlərinin hər biri çəkilib. Sauna üçün istifadə olunan Santexnika aid xətlər hər biri çəkilib, lakin müəyyən səbəblərdən istifadəsi qalıbdı. Yəni gələcək üçün özünüz də istifadə etdirə bilərsiniz. Yaşaışlı evdir, 10 ilin tiklisidir. Qoşa daş, 3 dənə kəmər üzərində və etibarlı fundamentlə inşa edilmiş bir evdir. Hal-hazırda təqdim elədim sizə birinci mərtəbədəki yataq otağıdır. Keçək uzatmadan evimizin içərisin və evimizin çöl görkəmin bir daha sizə göstərim. Evimiz Abşeron rayonu Masazır qəsəbəsində yerləşir. Elit bir ərazidədir. Ətraf evlər də bu evlərdəki kimi, bu evlər kimi gözəgəlimli elit bir evdir. Baxın. 300 kvadrat metr ümumi sahəsi var evimizin. Həyətini də gördünüz kimi xüsusi bitkiləri və adicə baxın pilləkənin gözəlliyi. Evin necə çöl vidini dəyişir dəyərli izləyicilərimiz. Keçək. Evimizin içərisi haqqında sizə məlumat verim. Bura mətbəxdir, xətləri çəkilib, lakin ev sahibi qonaq otağı kimi istifadə edir. Baxın. Yəni digər evlərdən həyət görünmür, dəyərli izləyicilərimiz. <laughs> Evə daxil olduqda bizi geniş dəhliz qarşılayır ki, digər evlərin yataq otağı boydadır. İkinci mərtəbəyə qalxan pilləkənlər xüsusi əl işləməsi və fıstıq ağacından istifadə olunaraq işlənilibdi. Həmçinin evimizin qapılarının hər biri meşə materialıdır. Videonun önündə qeyd elədiyim kimi bura mətbəxdir. Baxın, xəttlərin hər biri çəkilib, lakin ev sahibi buranı yataq otağı kimi istifadə edir. Evimizdə sadəcə bəzi otaqların oboy qalıb, bu da Zövqayuğun istədiyiniz kimi özünüz <coughs> oboy burdur bilərsiz. Evimizin həyəti yanı sahəsini böyütmək istəsəniz, dəyərliz izləyicilərimiz. Qonşuda evimizin sol hissəsində, yəni evə bitişik 3 sot torpaq sahəsi var ki, istifadəsiz qalıbdı. Görürsünüz, bura da bizim qonaq otağımızdır. Bəli, ev, e, evimizin yan hissəsində 3 sot torpaq sahəsi var. İstəsəniz 6 sotu birləşdirə bilərsiniz. 3 sotu birləşdirib evimizin ümumi torpaq sahəsini alt sort eləyə bilərsiz. Keçək çəkilişimizi sonlandıraraq ikinci mərtəbəyində təqdim edeyim sizlərə. 225.000 manatla təcili olaraq satışa çıxıbdır. Təbii ki, real alıcılarımıza evə baxdıqdan sonra xüsusi bir endirim olunacaq. Otaqların hər biri ən kiçik kvadratda dəyərləndirəcəyik. 25-30 kvadrat aralığı dəyişir. Ən kiçik otaqlarımızın kvadratıdır çəkinçli ola bilər ki, balaca düşsün. Və bir onu da nəzərinizə çatdırım ki, evimizdə mərtəbə arası hündürlük digər evlərin mərtəbə arası hündürlüyündən fərqlidir. Yəni normalda sizədan tiklən 3.20 deyil. Bu dəyə görə gözlə baxanda bəlli olur ki, mərtəbə arası hündürlük də çoxdur. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirik. Kanala abunə olub rəy yazmağı unutmayın. Siz də öz ön marketinizin satışını bizə həvalə edə bilərsiniz.